Salam, hər vaxtınız xeyir olsun, əziz Meyxana Plus izləyənlər. Bu günlər biz yenə də Targovdayıq. Targovda olmağımızın səbəb budur ki, biz sorğu keçirməyə gəlmişik. İnsanların ünvanladığımız sual isə budur: Meyxana yoxsa rep? Yəni daha çox hansısa dəyərin gəlir? Deyə bir sual verəcək şəhər sakinlərinə. Biz Meyxana deyəndə bu... Rep deyəndə bu ağınıza gəlməz. Burada əsl söz sənətindən söhbət gedir. Odur ki, söhbəti uzatmayaq, şəhər sakinlərini yaxınlaşaq və onların fikirlərini bilək. Getdik. Sənə görə meyxana daha çox dəyərindir, yoxsa rep? Meyxana. Nəyə görə? Meyxanalarda çox şeylərdə hər şeyə başa düşmək olur. Həyatın dərinliyi. Aydındır, təşəkkür edirəm. Sizə görə meyxana çox dəyərindir, yoxsa rep? Məncə rep. Niyə görə rep? Məsələn, meyxana bəhatələrdən gələn şeydir, amma rep məsələn yazıldıqca bir neçə ay məsəl üçün battle-lara çıxırlar tutaq ki. Və battle çıxdıqları müddətdə onlar bir neçə ay qabaqcadan otururlar, yazırlar, edirlər. Lakin meyxana bəhatələrdən gələn şeydir. Rep digər ölkələrə baxanda məsələn bizi az inkişaf eləyə bilər. Lakin bizim yəni ölkədən çıxan reperlərin çoxu digər ölkələrə baxanda yəni o reperlər güclüdürlər. Amma meyxanadan gələnsə bəhatə düz meyxanada da ilham gəlir. Başqa məsələ, lakin rep məncə daha düşündürücüdür. Bəs bana belə bir sual verim də mən sənə indi də. Repi deyirsən ki, məsəl üçün aylarla fikirləşib yazıblar, amma meyxana qısa bir zaman ərzində, belə 10 saniyə ərzində insan beyni təxəyyülündə belə formalaşır bir kuplet şəklində və bədahətən deyilir. Səncə daha üstün gəlmir burada meyxana? Məncə yox. Meyxana hal-hazırda məsəl üçün tutaq ki, toyda meyxana deyirlər, düzdürmü? Bu gələn söz onun gördüyü bu məişətdən asılıdır. Məsələn, baxır ki, toyda məsələn tutaq ki, soldan, lap içkidən, lakin tutaq ki, işıqdan. Yəni ondan da, amma rep yəni gördükləri şeylərdən danışırlar, lakin daha dərin yazırlar onlardan, kitablardan, oxuduqları kitablardan, məsələn, qulaq asdıqları musiqilərdən, xarici musiqilərdən, onlardan yəni nəticələr götürüb onlardan yazırlar. Məncə daha dərindir. Amma meyxana deyənlər də çox kitablar oxuyurlar, yəni onun haqqını tanımaq olmaz. Meyxana yoxsa rep? Heç biri, elə rep olsun məsəl üçün. Rep? Rep dinləyirsən? Yox. Yox. Dostlarımı da yaxınım. Sən gəl bura. Sən meyxana dinləyirsən? Xeyr. Sənə görə bəs hansı daha dərindir? Meyxana yoxsa rep? Rep. Niyə? Xoşuna gəlir rep. Dərinliyə görə içsə boş söhbətlərdir də. İçsə işlə. Boş söhbətlərdir. Saçın xoşuma gəldi. Bir dənə çəkim sənə sonra. One minute. Çıxmışıq Targovun ortasında, cəmaata kameraya yaxınlaşmağın adı yoxdur da bir sözlə. Kimə yaxınlaşsan deyir ki, istəmirəm çəkilmək, eləmək istəmirəm, yəni özü bilər yəni. Meyxana çox dərindir, yoxsa rep? Rep. Niyə? Bilmirəm, çünki mən meyxana az qulaq asmışam. Rusiyada böyümüşəm, anadan olmuşam, replə yəni böyümüşəm də. Amma Azərbaycanlısan. Hə, şükür Allah, Azərbaycanlıyam. Azərbaycanlısan, artı neçə ildir burasan? İl yox, 2 gündür. 2 gündür. İnşallah mən inanıram ki, sən 2 ildən sonra tam Azərbaycanda səhv danışacaqsan. İnşallah. Yəni, İnşallah. İstəyirəm. Sənə görə meyxana çox dəyərindir, yoxsa rep? Məncə meyxana. Niyə? Meyxana çoxdanındır, bizim köhnələrdəndir. Amma replər təzə şeylərdir. Repin də yaxşı deyənlərim var, amma məncə meyxanlar daha yaxşıdır. Sən haradan idin? Lənkərandan. Lənkərandan meyxana deyənlər var da. Dan onlara salam göndər burdan. Burdan Lənkəranda bütün tanıdığım meyxanacılara salam verirəm və tanımadığım hamıya da bir öz qabağında baş əyib salam verirəm. Sağ ol, təşəkkürümü bildirəm. Mən də Rüfət Dahiyə dostuma salamlarımı göndərirəm. Sağ ol, çox sağ ol qardaş. Görüşək inşallah. Sağ ol. Sizə görə meyxana çox dəyərindir, yoxsa rep? Məncə meyxana. Nəyə görə meyxana daha dərin gəlir sizə? Çünki mən uşaqlıqdan meyxana görərək böyümüşəm, birincisi. İkincisi də yəni anidən gələn bir şeydir. Buna görə də istedad lazımdır insana. Bir dənə sərəqə səhman yaratdı 2 saniyə içində, qadın qüvvəsi burada deyiblər. Rep. Niyə? Bilmirəm, elə belə xoşum gəlir. Bəs sizə görə? Mənə də rep. Sizə görə meyxana çox daha dəyərindir, yoxsa rep? Məncə rep daha dəyərlidir. İndiki zamanda meyxana çox da maraqlandırmır cavanları. Sizə görə nəyə görə belə deyək ki, rep daha dəyərin gəlir? Daha maraqlıdır. Yəni, daha mənalı gəlir meyxanadansa. Aydındır, təşəkkür edirəm. Amma Padri Qalavuz gizləndi, xəbəriniz olsun. Sənə görə meyxana daha çox dəyərindir, yoxsa rep? Rep mənə görə daha çox dəyərindir, amma ümumi götürəndə meyxana. Niyə görə meyxana? Meyxana sosial mediada daha çox qabağıma çıxır. Hara ol sən sizə? Əslində Şəmkirli. Orada meyxana deyirlər?
Meyxana çox. Ancaq rep deyən? Rep deyən başı da çoxdur. Genel götürsək meyxana daha dərindir. 35 dərəcə istidə mən Targovun ortasında tər axıda-axıda sorğu keçirdim. Buna da abunə olmasalar, buna görə də bizə like eləməsələr, komment yazmasalar, mənim daha sözüm yoxdur. Sənə görə meyxana daha çox dərindir, yoxsa rap? Nə, birin obisi. Mənim üçün dərin daha lirik mahlardır. Aydındır. Ya musiqisən? Xeyr. Bir də xanımlardan soruşum. Bəli. Gəl. Aydın. Sizə görə daha çox rap dərindir, yoxsa meyxana? Rap. Niyə görə? Nə bilim, xoşuma gəlir də. Azərbaycan rapperlərini dinləyirsən? Belə də yox. Ya maguna ruskum skazat? Yox. Ayda. Röyan dinləyirsən? Hə, Aygün. O var Röyanın birisi də mahlını meyxana deyənlər yazır. Da? Da. Sizə görə meyxana daha çox dəyərindir, yoxsa rap? Rap. Heç bu vaxta qədər meyxana dinləmişsin? Yox. Niyə? Sənə görə meyxana daha çox dəyərindir, yoxsa rap? Rap. Niyə? Çünki özüm də əvvəllər rapper olduğum üçün, yəni anlayışım çoxdur bu üzrə. İndi sahə nədir? Fotoqraf. Aydındır. Sən o Instagramda xanım olay bir də şəkilini çəkim deyən oğlanlardan birisə? Bəli, bəli, 100%. Sizə görə meyxana çox daha dərindir, yoxsa rap? Rap. Niyə görə? Ümumiyyətlə meyxanı sevmirəm. Məncə çox kəndçi bir fason mahnılardır ona görə. Mahnı deyil, meyxana bədahatən deyilən bir sözdür. Nu, hə, anladım, yəni. Bilmirəm necə başa salam, prosto məncə rap daha dərin mənalıdır mənim üçün. Sizə görə meyxana daha çox dərindir, yoxsa rap? Məncə rap. Nəyə görə sizə rap belə dərin gəlir? Nə bilim. Nəsə rap daha elə bilirəm, yaxşıdır. Bax belə, gördüyünüz kimi Targovda artıq ikinci sorğumuz da belə bitdi. İnanıram ki, uğurlu alındı. Ona görə də sorğuda verilən cavablara mən istəyərdim ki, öz fikirlərinizi bildirəsiniz. Amma ki, təbii ki, bu da sizin öz şəxsi fikrinizdir. Ümumiyyətlə, kanala abunə olmaq da, bu videonu like etmək də sizin öz şəxsi seçiminizdir. Ona görə də özünüzə yaxşı baxın, sağ olun, hələlik. Mən vermişəm öz könlümü yarə, özü bilsin. İstər eriyir hicrlə yarə, özü bilsin. Bilmiş nə bəlalər gətirib başına zülfü, tökmüş yenə olmaq üzərə, özü bilsin.